Başlayaq bir nömrəli çalışma ilə. Deməli, birinci sualda bizə fx funksiyasının 6 kotangens 3x funksiyası olduğu verilib və fx funksiyasının törəməsini tapmalıyıq. Deməli, fx funksiyamız fx bərabərdir 6 kotangens 3x. Bizdən f törəmi x istəyir. F törəmi x. Bu bərabər olacaq. Yazacağım 6 kotangens 3x-in törəməsi. 6-nı sabit ədəd kimi mötərizə xaricinə çıxarsam olacaq 6 vurulsun kotangens 3x-in törəməsi. Kotangens x-in törəməsi bilirik ki, mənfi 1 bölünsün sinus kvadrat x-dir. Ona görə yazacağım 6 vurulsun kotangens x-in törəməsinin yerinə kotangens 3x-in törəməsinin yerinə yazacağım 1 mənfi 1 bölünsün sinus kvadratı 3x. Mürəkkəb funksiya olduğuna görə vurmalıyıq bunu 3x-in də törəməsinə. Vurulsun 3x-in törəməsi. Bu da bərabər olacaq. 3x-in törəməsi, x-ə görə törəməsi 3 verir. 6 da 3 verir 18 vurulsun mənfi 1 bölünsün sinus kvadratı 3x. Doğru cavabımız olur mənfi 18 bölünsün sinus kvadratı 3x. Birinci sualda doğru cavabımız olacaq Y variantı.